Xalq artisti Tüzalı Ağayeva maraqlı çıxışı ilə diqqət çəkib. Bakuts xəbər verir ki, şourun proqramının deyirlər ki, rubrikasının qonağı olan ifaçı sənətdə kifayət qədər sözünü demiş sənətçilərdən olduğunu bildirib. İfaçı toy məclisinə daxil olan zaman insanların bütün diqqətinin onda olmalı olduğunu vurğulayıb tamaşaçı konsertində darıxmamalıdır. 3 mahnından sonra saatına, telefonuna baxmamalıdır. Mən oxuyuramsa yeyib içmək dayanmalıdır. Çünki içəri Tünzali Ağayeva gəlib. Tüm məclis ayaqda olmalıdır.